Bu arada sözü Xətai rayon Ağsaqqallar Şurasının sədri Mürvət müəllimə vermək istəyirəm. Hörmətli tədbir iştirakçıları, axşamınız xeyir. Bugünkü bu şən tədbirdə iştirak eləmək üçün Güllü xanımın dəvətini qəbul edib və gəlmişik. Güllü xanım bilmirəm, xanımdır, yoxsa xanımlar xanımdır. Güllü xanım dünən də burada tədbir keçirib, bugün də. Həqiqətən də Güllü xanım zəhmətkeş bir xanımdır. Xətai rayon haqqında hörmətli Pənah müəllim hər şeyi açıqladı, dedi. Həqiqətən də şəhid tədbirlərində, bütün tədbirlərdə Güllü xanım Kələbəyi cəmiyyəti kimi həmişə yanımızdadır. Kələbəyi bildiyimiz kimi bizim xanımlarımızın isməti, ləyaqəti deməkdir. Mənim məsələsi yadıma düşür, uşaq vaxtı mənim anam yaşmaq verdi. Yaşmaq bilmirəm, indi dillər bilmirlər. Yəni bu hörmət əlaməti idi. Məsələsi atamın qardaşısı və yaxud da ki, onun böyük qohumları qarşısında anam yaşmaq verdi. Həqiqətən də dövr getdikcə dəyişir, amma bizim mentalitetimiz bir Azərbaycanlı kimi həm qadınlara hörmət, eyni zamanda qadınlarımız da özlərindən böyüklərə hörmət. Keçirilən müəyyən tədbirlərdə görsən ki, bizim müğənnilərimiz biraz açıq-saçıq geyinir. Həqiqətən Güllü xanımın apardığı Kələbəyi təbliğatı məsələsi biz yeri gələndə iradlarımızı bildiririk həmin artistlərə, müğənnilərə. Amma yenə də deyirəm ki, öz mentalitetimizi, öz qadınlarımızın o nətər ilə mənəviyyətini, mənliyini gözləməsində aparılan bu işlər həqiqətən tədbirə layiqdir. Güllü xanım, sizə işlərinizdə müvəffəqiyyətlər arzu edirəm. Necə deyirlər, sizin cəmiyyət xalqımızın arasında hansısa bir işə nail olursa, o sizin əməyinizdir. Allah nətər deyirlər, xalqımızın abırlı, həyalı simasını həmişə yüksəklərdə saxlasın. Mən bir ağsaqqal kimi də deyə bilərəm ki, uğurlar olsun. Bizim rayonda həmişə sizin tədbirlərinizi yüksək dəyərləndiririk. Yenə də deyirəm ki, siz zəhmətkeş bir xanımsınız. Götürdüyünüz o ağır yükü bizlər də, biz ağsaqqallar da kömək eləməyə həmişə hazırdır.